Hamı hər birinizi xoş gördük. Bu videoda mən sizə kompetensiyalar haqqında qısa ə, məlumat verəcəm, geydlərinizə apararsınız. Kompetensiya nədir? Nəyə görə lazımdır? Növləri nələrdir? Bu haqqda danışacağıq bu videoda. Kompetensiya nədir? Kompetensiya competence sözündən olub. Sərişdə qabiliyyət, bacarıq deməkdir və bacarıqların müəyyən edilmiş standarta uyğun olması deməkdir. Kompetens kompetentlik müəllim şəxsiyyətinin integral keyfiyyətidir. Yəni həm müəllimə lazım olan bir şeydir bu. Həm də bizim şagirdlərə, şagirdlərdə aşılmalı olduğumuz məsələlərdir. Kompetensiyanın tərkibində nələr daxildir? Kompetensiyanın tərkibinə daxil olan anlayışlar bilik, bacarıq, vərdiş, dəyər və keyfiyyətdir. Bunlar nədir? Biz indi bir-bir açacağıq. Ümumiyyətlə kompetensiya dedikdə bu 5 anlayışı ə, yadımızda saxlayırıq. 5 anlayış yaddımıza düşməlidir. Gəlin birinci danışaq bilikdən. Bilik nədir? Bilik kognitiv fəaliyyətdir. Yəni dərk etmək fəaliyyətidir. Ə, bilik bərabərdir informasiyaya. Yəni işin görülməsi üçün aldə edərək ed istifadə edilməli olan informasi informasiyadır. Yəni bilikdə mən hərəkət etmirəm. Həmin hərəkət üçün mənə lazım olanları e, öyrənirəm ki, mən məsələn e, yemək bişirmək üçün hansı e, şeylərdən istifadə etməliyəm, bunun informasiyasını alıram. Və ya məsələn mən prezentasiya hazırlamaq üçün, slayt show hazırlamaq üçün e, nələrdən istifadə etməliyəm, bunu öyrənirəm. Bu mənim olur nəyim? biliyim. Daha sonra gələk bacarığa. Bacarıq nədir? Bacarıq həmin bilikdən istifadə edilməsidir. Yəni fəaliyyətin məqsəd yönlü şəkildə həyata keçirilməsidir. Nəticənin əldə etməsi üçün əldə edilmiş biliklərin tətbiqidir. Artıq mən buradan nə edirəm? Bayaq öyrəndiyim biliyi istifadə edirəm. Məsələn, öyrəndim ki, slayt şouu necə hazırlamaq olar, düzdürmü? Bildim ki, PowerPoint-də hazırlamaq olar və indi girmişəm PowerPoint-də həmin öyrəndiyimi, PowerPoint-də necə slayt hazırlamaq olar ardıcıllığını indi tətbiq edib öz slaydımı düzəldirəm. Bu nədir? Mənim bacarığımdır. İndi keçən növbətə anlayışımızda vərdiş nədir? Vərdiş avtomatlaşmış hərəkətlərdir. İnsanın təhsil və iş prosesinin dövründə qazandığı və lazım olan anda asanlıqla tətbiq edə bildiyi hərəkətlərdir bunlar. Yəni mən bunları ə, belə deyək də, anadan olmandan özümlə gətirməmişəm. Amma ə, o işi o qədər ə, eyni formatda görmüşəm ki, həmin iş artıq məndə vərdişə çevrilib. Məsələn, mən ə, tutaq ki, çoxlu slayt şou düzəldirəm, çoxlu prezentasiya PowerPoint-lə o qədər işləyirəm ki, artıq bu məndə bir vərdiş olur, gözü qapalı ə, mən slayt hazırlaya bilirəm və ya biz hər səhərləri səhər, nə edirik? Dururuq, səhər yuxudan durduq, üzümüzü yuduq, dişimizi fırçaladıq. Bu artıq bizdə nəyə çevrilib? Ə hər gün etdiyimiz işlərdir, düzdürmü? Artıq bu adət halını alıb bizdə vərdişə çevrilir. Vərdiş də bu e, deməkdir, yəni artıq məndə adət halı almış hərəkətlər deməkdir. Keçən növbəti məsələyə dəyərə. E, dəyər nədir? Dəyər burada təbii ki, mənəvi dəyərdən söhbət gedir. Dəyər dedikdə e, fiziki və mənəvi varlıqdan söhbət açılır. E, həmin o varlıqları qoruyub saxlamalıyəm, həmin onları yaşatmaq üçün də e, nə edəməliyəm? E, Ə, yəni bunları həm qorumalıyəm, həm saxlamalıyəm, həm də yaşatmalıyəm. Yəni ə, mənəvi dəyər deyəndə biz nəyi başa düşməliyik? Dünya görüşümüz, məqsədimiz, əxlaq normalarımız və inanclarımız. Məsələn, tutaq ki, mənim hal-hazırda tutaq ki, Azərbaycanda müəyyən qayda-qanunlar var, düzdürmü? Ə, əxlaq normalarımız var, bizim bəzi inanclarımız var və ya bizim bəzi qaydalarımız var. Bizim dünya görüşlərimiz fərqlidir. Məsələn, bizdə nəyinirək? Avtobusda yaşlı insana yer veririk. Bu bizdə nədir? Bu artıq bizdə dəyərdir, mənəvi dəyərdir. Nə formalaşmış bir əxlaq normalarımızdır bunlar. Deməli bu mənəvi dəyərə nümunə göstərmək olar. Keçək keyfiyyətə. Keyfiyyət nədir? Keyfiyyət fərqi bizi fərqləndirən xüsusiyyətdir və hər hər insanın keyfiyyəti fərqli olur. İnsanın həyat prosesində formalaşan bir faktordur bu keyfiyyət və psixoloji səviyyəsinə görə də bu vasitəli xarakter daşıyır, yəni davamlılıq xarakteri daşıyır, artan istiqamətdə hərəkət edir. E, və bu bizə nəyə də kömək olur? Tərbiyə şəraiti, sosial mühit və eləcə də sinir tipi iradi keyfiyyətlərinin formalaşmasında bizə kömək olur. Yəni keyfiyyət deyəndə nəyi nəzərdə tuturuq? Məndə olan e, Məni digərlərindən fərqləndirən müsbət hallardır. Yəni bir növ biz keyfiyyəti daima e, müsbət hal kimi qələmə veririk. Ona görə də məni digərlərindən fərqləndirən müsbət hallardır. Məsələn, tutaq ki, biri e, çox insanpərverdir, digərlərindən fərqli olaraq hər kəsi dinleyir, e, hər kəsə qiymət verir. Bu onun keyfiyyətidir. E, və e, bizim də onu dəyərləndirməyimiz də keyfiyyət hesab olunur. Deməli, ə e, keyfiyyət nə oldu? Müsbət şeylər, bizi digərlərindən fərqləndirən məqamlar. Bu 5 e, faktoru biz bir-birindən ayırdıq. Kompetensiyanın özünün növləri var, 3 növ var. Açar kompetensiyalar, əsas kompetensiyalar və meta kompetensiyalar. Açar kompetensiyalar deyəndə bizə e, lazım olan insana vacib olan kompetensiyalardır bunlar və öz imkanlarımızı və inkişafımızı, fəal vətəndaşlığımızı, əmək məşğuliyyətimizi, sosial fəallığımızı təmin etməkdə bizə kömək edir. Məsələn, açar kompetensiyalar nəyi göstərmək olar? Qrup işi, liderlik, hörmətlilik, sonra qərar düzəltmə, yəni qərar qəbul etmək, bir-birimizlə ünsiyyətimiz, problemlərin həll olunması. Bax, bunlar bizim açar kompetensiyamızdır. Gündəlik həyatda mənə lazım olan vacib belə deyək, bacarıqlar, açar kompetensiyalar hesab olunur. Əsas kompetensiyalar deyəndə bu faktorlar ya da düşür 2006-cı ildə Avropa Şurası tərəfindən təsdiq olunub. Ana dilində ünsiyyət, xarici dillərdə ünsiyyət, riyazi savad və elm, kompüter savadı, müstəqil öyrənmə, sosial vətəndaşlıq ə yenilik və sahibkarlıq, məlumatlıq və mədəni sahədə özünü ifadə etmək bacarığı. Yəni əsas kompetensiyalar bir növ hər birimizə ayrı ə, ayrı lazım olan ə, məlumatlardır. Ə, Əsas kompetensiyalar, metakompetensiyalar deyəndə nələr nəzərdə tutulur? Tənqidi təfəkkür, yaradıcı yanaşma, təşəbbüskarlıq, problemlərin həlli, riskin qiymətləndirilməsi, qərarların qəbul edilməsi və istələrin konstruktiv idarə edilməsi. Metakompetensiyanı əsas kompetensiyadan fərqləndirən nədir? Ə, əsas kompetensiyalarda ə, qısa vaxt ərzində, yəni mən məsələn <coughs> bir dənə qaydaq əsas kompetensiyalara Əsas kompetensiyalarda baxın, məsələn, ana dilində üstüniyyət. Bu müəyyən qədər məndə daha sonra vərdişə çevrilir. Məsələn, mən ingilis dili müəllimiyəm və xarici dildə öyrənmişəm. İndi o məndə bir vərdiş halına alıb və asan bir şəkildə üstüniyyətə girirəm, düzdürmü? Və ya mən riyaziyyatçıyəm, riyazi savadım var, elimdən texnologiyadan yaxşı başım çıxar və bu məndə artıq necə deyirlər, vərdişə çevrilir. Avtomatik mən riyaziyyat riyazi misalları bir insan tutaq ki, oturup saatlarla həmin misalın üstündə fikirləşəcəysə, məndə riyaziyyat güclüdür və mən oturub onu 5 dəqiqədə həll edəcəyəm. Bax, bu nədir? Deməli, artıq məndə vərdiş alınmalı və qısa vaxt dərzində həyatda keçirəcəyim məsələlərdə. Məsələn, mən öz dilimi mükəmməl bilirəm və təbii ki, mənim ana dilimdə ünsiyyətim çox sadə bir şəkildə qısa vaxt dərzində mümkün olacaq. Oturup uzun-uzadı onu fikirləşməyə ehtiyac olmayacaq. Amma metakompetensiyalarda isə, baxın, bir şeyə yaradıcı yanaşmaq üçün mən günlərlə düşünməliyəm mən bir şeyi bir problemi həlli üçün mən günlərlə, saatlarla düşünməliyəm. E, yəni meta kompetensiyalarda vaxtım uzun gedir. Daha çox düşünürəm, daha çox fikirləşirəm. E, günlərlə onun üstündə otururam, işləyirəm. Yəni Metakompetensiyalarımız əsas kompetensiyalarımızdan daha genişdir. Necə ki, yadınıza gəlir, bizim metaqognitiv bilikdə nədir deyirdi? De, bunlar reflektiv biliklərdir. Strategiya biliklərdir. Metakompetensiyalar çündə də bax meta meta eynisədir, eyni bir şey deyə bilər. Bunlar ə, reflektiv bacarıqlardır ə strateji bacarıqlardır və bir strategiyanı müəyyənləşdirmək üçün düzgün müəyyənləşdirmək üçün illərlə illərlə onun üstündə fikirləşmək lazımdır. Buna görə də meta-kompetensiyalarımız böyükdür əsas kompetensiyalarımızdan deyə yadda saxlayırsınız. Bunlar oldu kompetensiyalarımızın növləri, kompetensiyanın məqsədi nədir? Kompetensiya ə, cavan nəsli müstəqil həyata hazırlamaq, gələcək təhsil və əmək fəaliyyəti üçün onlarda baza yaratmaq, müstəqil həyatda özlərinin inkişaf dətmək və kompetensiya öz kompetensiyalarını inkişaf etdirmək üçün onlarda şərait yaratmaq məqsədi ilədir. Və ə, hər ə, müəllim, ə, hər şagird də düzgün kompetensiyanı formalaşdırmalıdır ə, ki, onlar öz gələcək həyatlarında uğurlu ə, həyata addım qoysunlar, öz bacarıqlarını inkişaf etdirsinlər. Ə, Məsələn, bir biznes işi ilə məşğul olan zaman sizin üçün bu kompetensiya, bacarıqlarınızı səriştəniz. Kompetensiyanın hər üç növü sizin üçün mühüm olacaq. Kompetensiya haqqında bu qədər. Çox təşəkkür eləyirəm dinlədiyiniz üçün.